Axşamınız xeyir olsun. STV xəbərin əsas buraxılışını təqdim edirik. Beləliklə bugün nələrdən danışdıq? Birlikdə izləyək. Bugün Bakı Ekspo Mərkəzində 3-cü Azərbaycan Beynəlxalq Tibb İnnovasiyaları sərgisinin açılışı olub. Sənaye mütəxəssislərinə və sahibkarlara işgüzar əlaqələri inkişaf etdirmək və yeni əlaqələr qurmaq, aktual məlumatlar mübadiləsini aparmaq və sərfəli müqavilələr bağlamaq imkanı yaradan sərginin açılış mərasimində Səhiyyə Naziri Teymur Musayev, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev, Təbibin icraçı direktoru Vüqar Qurbanı və digər rəsmi şəxslər iştirak ediblər. Bakı Ekspo Mərkəzində 3-cü Azərbaycan Beynəlxalq Tibb İnnovasiyaları Mednix sərgisi keçirilir. Sərgidə rəsmilər, millətvəkilləri, bir çox dövlət qurumları, nümayəndələri iştirak edirlər. İştirakçılar arasında Azərbaycan, Almaniya, Rusiya Federasiyası, Belarus və digər ölkələr yer alır. Tədbir çərçivəsində tibbi informasiya vasitələri, laboratoriya avadanlıqları və digər tibbi cihazlar nümayiş olunur. Qeyd edək ki, tədbir noyabrın 2-sindən 4-ünə dək davam edəcək. Mednix sərgisi sənaye mütəxəssisləri və sahibkarlarla işgüzar əlaqələri inkişaf etdirmək və yeni əlaqələri qurmaq, aktual məlumatlar mübadiləsi aparmaq, sərfəli müqavilələr bağlamaq imkanı yaratmasında xüsusi rol oynayacaq. Mednix sərgisi artıq 3-cü ildir ki, ölkəmizdə təşkil olunur. Bu, mötəbər bir inteqrativ platformadır. Bu platforma ətrafında biznes iştirakçıları, nümayəndələri, tibb işçiləri və səhiyyə idarəçiləri bir araya gəlib, inteqrativ şəkildə səhiyyə ən faydalı addımları atmağa layihələndirirlər. Əhalinin icbari tibbi sığortadan məmunluğu günbəgün artır və çox böyük məmuniyyətlə qeyd eləmək istərdim ki, icbari tibbi sığorta zərfi günü gündən genişlənir və son vaxtlar biz yeni zərflə tanış olduqda görürük ki, çox böyük maliyyə tutumlu əməliyyatlar, o cümlədən orqan transplantasiyası əməliyyatı, ağır ürək, açıq ürək əməliyyatları icbari tibbi sığorta zərfində öz əksini tapıbdır. Bu çox sevindirici bir haldır. Mən inanıram ki, bu sərgidə bu il uğurlu olacaq və biz dövlət qurumları olaraq da bu sərgidə yeni məhsullarla tanış olacaq və düşünürəm ki, növbəti illərdə bizim istifadə etməyimizə bir fürsət ola bilər. 2020-2023-cü illər ərzində şəhər və rayonlarımızda 256 yeni ailə sağlamlıq mərkəzi yaradılmış, həmçinin ilki səhiyyə xidmətlərinin çeşidləri artırılmışdır. 80-dən çox tibb müəssisəsində laborator diaqnostik tibbi xidmətlər yenidən təşkil edilmiş və laborator xidmətlərin sayı 3 dəfədən çox artırılmışdır. Əminəm ki, bu sərgi yenidən çox uğurlu olacaq bizim sərgi iştirakçılarımız üçün və bu 3 gün ərzində çox sayılı müqavilələr bağlanacaq, çox sayılı əlaqələr qurulacaq. Sərgi Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunub. Eyni zamanda tibb sahəsinin inkişafına əhəmiyyətli töhfələr vermiş görkəmli oftalmoloq alim akademik Zərfə Əliyevanın anadan olmasının 100-cü il dönümü qeyd olunur. Sərgidə bu əlamətlər hadisəyə həsr olunan oftalmologiya mövzusunda panel müzakirə baş tutacaq. Sərgidə aparıcı yerli və xarici istehsalçılar və distribyutorlar ölkə klinikalarının təkmilləşməsinə, istehlakçıların tələblərinin ödənməsinə və müalicənin effektivliyinin artırılmasına kömək etmək üçün öz yeni məhsul və xidmətlərini təqdim edəcəklər. Sərgiyə ümumilikdə 14 ölkədən 100 şirkət qatılıb. Yerli şirkətlərlə yanaşı, müxtəlif ölkələrin ixtisaslaşmış şirkətləri bir araya gəlib. Tədbirdə xarici şirkətlərlə yanaşı, tibbi avadanlıqların aparıcı yerli distribyutorları, qlobal istehsalçıların tərəfdaşları, eləcə də Made in Azerbaycan brendi altında məhsulların yerli istehsalçıları iştirak edir. Qeyd edək ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi Mednix 2023 sərgisinin rəsmi dəstəkçisidir. Şahnur Qasımova, Səbuh Mustafayev, SV Xəbər. Sə
Səhiyyə Naziri növbəti 1-2 gün ərzində mövsümü qrip vaksinlərinin ölkəyə gətiriləcəyini deyib, onun sözlərinə görə gələn həftə ambulator tipli ilkin tibbi xidmətlər göstərən bütün müəssisələrdə həmin vaksinləri əldə etmək mümkün olacaq. Qeyd edək ki, vaksinlər 2 yaşdan yuxarı uşaqlar və böyüklər üçün nəzərdə tutulub. Hazırda ölkədə yoluxucu xəstəliklərlə bağlı vəziyyət nəzarət altındadır. Bunu Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlamasında deyib. Yanvarın 1-dən elektron resept Azərbaycan Respublikasının bütün ərazisində tətbiq olunacaq. Bununla bağlı dekabr ayında böyük bir tədbir planlaşdırılır. Həmin tədbirdə ictimaiyyətə elektron reseptin istər tibb işçiləri üçün, istər vətəndaşlarımız üçün, istər əczaçılar üçün necə kimi faydalı olduğunu izah olunacaq. Səhiyyə Naziri qeyd edib ki, növbəti ildən elektron reseptlərdən istifadə olunacaq. Uşaqlar arasında yoluxucu xəstəliklərin immunoprofilaktikasına dair tədbirlər planı təsdiqlənib və bu tədbirlər planına uyğun olaraq ölkəmizdə uşaqlar arasında 11 yoluxucu xəstəliklərin profilaktik immunizasiyası aparılacaq. Bu proses daima mütəmadi olaraq ölkəmizdə həmişə aparılıb və indən ilə daha da müasir, daha effektiv vaksinlar gətirilir. Teymur Musayevin sözlərinə görə ölkəmizdə yetərincə vaksin ehtiyatları var. Nazir əhalini vaksinasiyadan keçməyə çağırıb. Şahnum Qasımova, Səbuh Mustafayev, İSV Xəbər. Onkoloji xəstəliklərin tibbi sığorta ilə müalicəsi üçün hesablamalar aparılır. Bu barədə məlumatı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev verib. Onun sözlərinə görə Səhiyyə Nazirliyi və aidiyyəti qurumlarla onkoloji xəstəliklərin müalicəsinin icbari tibbi sığorta çərçivəsində olması üçün bir neçə görüşlər də keçirilib. Səhiyyə Nazirliyi və aidiyyəti qurumlarla onkoloji xəstəliklərin müalicəsinin icbari tibbi sığorta çərçivəsində olması üçün bir neçə görüşlər keçirilib. Hazırda hesablamalar aparılır. Bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev jurnalistlərə açıqlamasında deyib. Mütəxəssislər də cəlb eləmişik. Litvadan mütəxəssislər gəldi bizə bu sayda kömək eləməyə. Hal-hazırda qardaş Türkiyədən gözləyirik mütəxəssislərimizi. Onlarla birlikdə iş görürük. Ümid edirəm ki, bu ilin sonuna qədər bizim əlimizdə müəyyən bir artıq hesablamalar, nəticələr olacaq və onun əsasında biz sizə açıqlama verəcəyik. O bildirib ki, bəzən həkimlərdən hər hansı xəstəliklə bağlı müraciətlər olur. Belə olan halda bütün bunlar toplanılır və razılaşdırılması üçün aidiyyəti qurumlara göndərilir. Bizim icbari tibbi sığortanın yığımları belə şəkildə qurulub ki, istər dövlət tərəfindən gələn mənbə, istər vətəndaşlar tərəfindən ödənilən hər il artır. Yəni, bu ildə artır. Yəni, 2024-cü il üçün də büdcə artımı nəzərdə tutulub. Haradasa hər il təxmini 10-15% arasında artır. Sədr onu da qeyd edib ki, artıq spinomuskulyar atrofiya xəstəliyi ilə bağlı kifayət qədər araşdırma və hesablamalar aparılıb. Onun sözlərinə görə, bu, çox böyük vəsait tələb edən genetik xəstəlikdir. Lakin bu istiqamətdə də bir həll yolu tapacaq, deyə o vurğulayıb. Şahnum Qasımova, Səbuh Mustafayev, İSV Xəbər. Leykamiya sümük iliyindəki qan hüceyrələrinin anormal şəkildə böyüdüyü xərçəng növüdür və uşaqlar arasında ən çox rast gəlinən xəstəliklərdən biridir. Müəyyən simptomlarla özünü biruzə verən leykamiya zamanı erkən diaqnoz həyatı əhəmiyyət kəsb edir. Bununla bağlı Türkiyəli uşaq sağlamlığı və xəstəlikləri üzrə mütəxəssis Erol Aynacı danışıb. Erol Aynacının sözlərinə görə uşaqlarda davamlı qızdırma bir çox müxtəlif səbəblərdən qaynaqlana bilər və bu səbəblərdən biri də elə leykemiya olması mümkünlüyüdür. Keçməyən yorğunluq halı və dəridə göyərmələr xəstəliyin ən bariz əlamətlərinin ola bilər. Erkən diaqnoz və düzgün müalicə bu xəstəliklə mübarizədə mühüm rol oynayır, deyə o bildirib. 3 gündən çox dərman qəbul etməsinə baxmayaraq, uşaqlarda yüksək hərarətin düşməməsi tibbi müalicə tələb edən vəziyyət olduğuna işarə ola bilər. Əgər uşağınızın davamlı qızdırması olursa və bununla bağlı narahatlıq keçirirsinizsə, bir tibb işçisi ilə əlaqə saxlamalı, tibb müayinələrdən keçməlisiniz. Leykemiya kimi ciddi bir vəziyyət erkən diaqnoz və müalicə ilə daha yaxşı nəticə verə bilər. Buna görə də həkimə müraciət etmək vacibdir, deyə Erol Aynacı əlavə edib.
Ölkədə özəlliklə regionlarda həkim çatışmazlığını aradan qaldırmaq üçün layihə keçirilir. Bunu təbibi sədri Vüqar Qurbanov jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə xaricdə təhsil alıb ölkəyə qayıtmış 79 həkim bu layihə üzrə artıq işə başlayıb. Bugün ölkədə koronavirusla əlaqəli, ağır, yəni kritik vəziyyətdə olan xəstələrimiz yoxdur. Bunu təbibin icraçı direktoru Vüqar Qurbanov jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə hazırda koronavirusla bağlı vəziyyət nəzarətdədir. Hal-hazırda təbib tabeçiliyində olan bir modul tipli xəstəxanamızda bu tip xəstələrin müalicəsi davam etdirilir. Hər çox dərman təminatı, hər çox şərait əvvəlincə nəzarətdə eyni qaydada davam edir. Yəni, kritik vəziyyətdə olan xəstəmiz yoxdur. Müalicələri sadəcə stasionar rejimdə və ambulator rejimdə davam edən xəstələr hal-hazırda da mövcud. Vüqar Qurbanov onu da qeyd edib ki, bəzi regionlarımızda həkim və tibb işçilərinin çatışmazlığını nəzərə alaraq müvafiq qurumlara yaş həddi üzrə təkliflər vermişik. Təklif olunub ki, bununla bağlı qanunvericilikdə bəzi məqamlar nəzərə alınsın. Hazırda məsələ ilə əlaqədar iş gedir. Tədbirdən sonra Azərbaycana, Almaniyada və digər ölkələrdə oxuyub, bitirmiş və çalışan həkimlərimizin geri dönməsi başlayıb və bizə müraciətlər kifayət qədər çoxdur ki, onlar təbib tabeçiliyində olan tibb müəssisələrində ilin sonuna yaxın 10 nəfərə yaxın həkim artıq Azərbaycanda təbib tabeçiliyində fəaliyyət göstərən tibb müəssisələrində aktiv fəaliyyətə başlayacaqlar. Bunlar əsasən Almaniya Federativ Respublikasında, Türkiyə Respublikasında çalışan həkimlərimizdir. Təbib sədrinin sözlərinə görə, regionlarda həkim çatışmazlığını aradan qaldırmaq üçün layihə həyata keçirilir. Xaricdə təhsil alıb ölkəyə qayıtmış 79 həkim bu layihə üzrə işə başlayıb, deyə o qeyd edib. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Bugünlük sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah yenə yeni saatdə, yeni məkanda. Hər vaxtınız demək ümidi ilə sizdən ayrılıram. Özünüzə və yaxınlarınıza yaxşı baxın.